Good evening. Thank you for joining us for today's webinar. My name is Ayten. I study at school number 18 in Shirvan district. Last year, the U.S. Embassy and Speak Glocal organized an important webinar for us, and we took part in this seminar. Now it is time to share a brief summary of this webinar for you. If you are ready, I'll start with my presentation. And if you have any question during the presentation, click type them in the question bar in your control panel. And before presenting my presentation, I wanna try to know each of you. I think most of you know me a little, but I know nothing about you. And I wanna try to know you. Who wants to introduce herself? What's your name? Which school do you work? Mine. Hansı? Please. I work at school number 16. My name is Embassy. Okay. So, who else? My name is Göfer, surname is Heydarova. I work at school 16. Okay. So, who else? The other ones? My name is, and I work at school number 3, named after Rustam Aliyev at Binagadi district. I worked just for 10 years, about 10 years. Okay. Nice to meet you. Shrivanov City Secondary School number 8, English teacher Agin Salmanova. Thanks to Ayten for training. Good luck this training. I also thank you. I also thank you for joining today's webinar. Then, who else? Hello everyone. My Hello. name is Fidan. Surname is Sulfigarlı. I work in South District. Good luck. Thank you. Thank you so much. Then, My name is Nermin, surname Ahmedova. I work at school number 2. Good luck, Ayten. good luck, Nermin. I am Shino. I say an English teacher at Setalishvili Secondary School. After I live in Hajibus. Then, who else? My name is Aytekin. I work at school number 5 in region Berda. Okay, nice to see you. We wish you success, Ayten. Thank you, Göfer müəllимə. I am Vefa Nurali. I am working at Hyderabad district. I have begun this year to work an English teacher. Good luck. Thank you, Vefa. Who else? Who doesn't introduce herself? Please. Nəzakət müəllimə. My name is Nezaket. I work at school number 16. Good luck. Thank you. Rəvanə müəllimə. Introduce myself. My name is Ravana. I work at school number 3 at Binagadi district, named after Rustam Aliyev. I just work about 10 years. Okay, nice to see you here. So, let's begin our presentation. I'll share my screen now for you.
Today's topic is about project-based learning. Have you ever heard about project-based learning? We have no information about this project. Okay. Sorry. Uh, if you have any question or any sentence, it doesn't matter in English or in Azerbaijani, you can express your feelings or your sentences. Okay, I want to show you a video about project-based learning. Then I ask some questions to you. Gösterme onu. Gösterme. Remember that we've been learning about one big word. Ham eşidir videonun sesini. Değil, eşitliğini görebilmek. Görebilmiyorum. Görünmür. Okay. Işıtmıyor. Görünür indi yoksa görünmür? Ne ses yok. Bəli, Ne de bəli, görürük. Görünmür. görüyor. Ola bilsin ki bəzilərinizdə internet zəifdir, ona görə görünmür. Görənlər var heç videonu? Video Görürüm. şeklinde değil. Bəli, mən görürəm. Görürəm, amma elə bir donub. Yo, mən özüm Hərəkət yox. mən indi özüm saxladım videonu ki, siz sadəcə soruşum ki, görüm hamıda görünür yoxsa yox. Görünür, görünür. Görünür, Aha. görünür. Görünmüyor. Okay. Bakın bir. Çek. Okay, let's continue. We've been learning about Ses. Do you remember that we've been learning about one big word? And the word is environment. Who thinks they can tell us what an environment is? It's where you live. So your environment could be your school, the earth, your community, where you live. Those are all things that are environments. So The project is teaching children how to take care of their environment and that they have a responsibility to take care of the environment and teaching them different skills along the way. we're going to go outside. I want you guys to look for three things. The first thing you're going to look for is a problem in our environment. Then, when you come back, we're going to try to figure out a solution to our problem. The driving question was, how can we take care of the environment and inspire others to help us? Just look around. The entry event of the project was, we had built a playhouse for our previous project and the kids had designed it and they were noticing some problems. Trash was being left out and the environment wasn't being cared for. And so we actually went on a walk to look around the environment and have the students discover what the problems were. I'm just wondering how many people found problems in our environment. The water bottle was on the floor. So you found a water bottle on the ground. Alec, tell me about the problem you saw. I found people coloring on the playhouse. People what? Coloring with chalk on the playhouse. And what do you think the solution to that problem might be? This is the solution. What is it? You drew a picture of the solution? Erasing it. Great. I'm noticing that you wrote a question here. What is this? How can we clean up the playhouse? So that's a question about how we can take care of our environment that you're putting down. Okay, great. Once the students had seen all the different problems, they came up with possible jobs that they could do to help resolve those issues. Here you guys came up with. Lots of people saw trash on the floor. The solution was put them in the trash.
Lots of people saw bikes that were left out on the road. The solution was ride them back and put them in the parking lot. If it were my responsibility to put blue blocks away, would that be my it would be my job? And so they brainstormed a list of all different types of jobs. And then I went away and kind of put them into buckets in different areas: classroom, recess, the playhouse. Those seem to be the key areas. And then we designed the work teams to go around those areas. We have a trash collector, a chair pusher, a gardener, a blue blocks person. I'm looking for connections in the real world to every academic area. We do follow kindergarten standards around literacy and math guidance. And so whenever I see an opportunity to integrate that learning, I just draw it out. As an example, they brainstormed a list of jobs, and then someone said, how many jobs are there? So there was math in making a list of jobs. We just had to find it and draw it out. And that's what I'm doing constantly and looking for those opportunities. So the gardener needs some tools. So the tool is the watering can. I wonder what other tools people might need to do their jobs. Oh, so if you were doing that job, would you want to have a broom to help you? Yeah. And then we talked about what would help them do those jobs. So they first decided that they needed some tools. So we decided to design some tools to help them do the different jobs they had. Tell me about this design that you made. It's a broom. It's a broom. How does it work? When you hold Once they had designed their tools on paper, we gave them a variety of different materials. They got to work on designing a prototype for their tools. The Playhouse work team is going to tell us a little bit about how to do the job and show us how to use their tools when they do the job. Molly, would you like to start? This is a tool that I made, so you can water the plants and you don't have to get the watering can. You just can hold the handle. This is a brush. When you need a brush here, you could take this out and brush it. Like this part connects to this part. Well, this tool is used for every job. Okay. And then they went and presented the tools to one another, and they also gave each other feedback on it. How can we teach other people how to do our jobs? And I was thinking about, what do people do in the real world? What do grown-ups do when they start a job and they have to learn how to do a job? So I was doing some thinking about that, and I asked some parents if they wanted to share. Once we decided how we wanted to share this information with others, a parent came in and told us some ways that he learned to do a job, his job. Hi, everybody. So my job is I make videos. I make a lot of commercials. So there are a couple different ways I learned to do my job and how I even learned what that job was. The first thing I did was I read about movies and I read about those jobs in my class in school. He said that he learned from reading books, he said he learned from watching movies, and learning from experts. What are the ways he said he learned his job? What were some of the ways? Can you raise your hand and share? What was he learning about movies? Yes, he was reading a lot of books about the subject that he wanted to learn. So how could we teach other people to do the job? I think we could tell them every part of a job. You think we should tell them every part of our job? Okay, so one way would be telling people. Hey, what if we draw pictures? So if you don't know how to read, then like you'll just see it and then. All right. So I'm getting some more ideas here. So because of that, we thought, how would we teach others to do a job? So writing a book was one of them. So we decided to make an informational text of how to do the different jobs that we'd come up with. Pick your favorite job. Think about the tools you need to do that job and draw them. Each student chose their favorite job, the job that they liked or knew the most about. Can you tell me what the picture is? Watering plant. So then this is what is the tool you would need? Okay, so let's put to the tool name watering can. The first side of the paper had a list of tools that they would need, and then they came up with all the tools. And then the second sheet was the parts of the job or the responsibilities, like sweeping the playhouse or picking up trash. And the children
documented those two parts for their how-to book. Watch so you remember the script. Hello. Hello, my name is blank. Right, so everybody says their name. And we are the blank. Once we had learned that one way people learn to do new jobs is through videos, we decided to make our own video. So a parent came in and the children had rehearsed their different parts. And so the parent came and shot each individual part with the goal being we would edit it together to create one training video. Action. Hi, my name is Hi, my name is Eli. Hi, my name's Lily. Some tools you will need to do this job are watering can. So the purpose of the training video was to leave something with the school and the students because we knew as TK students we would not be in this classroom next year. And so in order to make that last and continue to inspire others to take care of the environment, we knew that a video would last. Our big question for this project was, how can we take care of our environment and inspire other people to help us? Okay, so keep that question in your mind. And along this journey, our class came up with all the things you're about to see. The final presentation was a training where we invited parents and we invited other students to come and learn the jobs. Hello, my name is Ellie, and we are the Lunches Lab Team. We invited kindergarten students because we knew that they would be on this campus next year and they would actually be learning the jobs. And so we wanted a real world aspect to it. Parents we invited to celebrate their learning and to share in their learning that they had done. So often kids this age don't have a lot of power and responsibility, right? They're often the ones that have to follow along or be taught other things. And it's very special for them to be able to teach someone else, especially an older child. I think that's very empowering for them in the idea that I learned something and I now can contribute to society, I now can create, I now have power around my learning, I can direct my learning. I think those are all the messages that my students are getting from this kind of project. Okay. So, what do you think about PBL? What did you think about it? What is advantages or disadvantages of PBL? What do you think about PBL? It doesn't matter in Azerbaijani or in English. Yani istediğiniz dilde fikirlerinizi ifade edebilirsiniz. Problemi yoktu. Nermin? I think project-based learned is a teaching method in which students learn something in a real world and personally meaningful projects. Okay, yes, you're right. Then, what is advantages or disadvantages of PBL for you? Yəni hansı müsbət və ya mənfi cəhətlərini qeyd edə bilərsiniz? Sizin üçün hansı müsbət və yaxud da mənfi cəhətləri var bu PBL-ın? Who wants to answer? I think it's very entertainment knowledge, which Students collaborate, maybe. Yes. Yeah, okay. Nermin? Entertainment word. Okay. Thank you. Students can gain knowledge in this way. Yeah. So, let's continue our presentation.
What is project-based learning? Project-based learning is an instructional method where students learn through doing. It's a student-centered approach that gives the students a problem or challenge without previously teaching the skill or concepts. The idea is that students, through research, trial, error, and hands-on activity will learn the target skills and concepts by doing. In PBL, there is no lecture, 1-week unit, or teacher-directed discussion. There is no stating the objective, teacher input, guided practice, reteaching, and independent practice. It's almost like throwing out most of what you learn in school about how to prepare a good lesson. Instead, the focus is on putting the students in a real-world situation where they are engaged to problem solve. Through the problem solving, they learn, they practice and review previously learned skills, and they think critically, they learn to collaborate and communicate. It is learning in its rawest and most natural form. Yəni ki, bizim həmişə məktəbdə istifadə etdiyimiz ənənəvi öyrənmə üsulundan fərqli olaraq PBL-in daha müsbət avantajı ondan ibarətdir ki, onu real həyatda da uşaqlar istifadə edə bilərlər və yaxud da ki, ənənəvi qaydada evə tapşırıq veriləndə uşaqlar hamısı ona fərdi yanaşırlar, amma PBL vasitəsilə öyrənmədə artıq uşaqlar bir-biri ilə əməkdaşlıq eləməlidirlər, collaboration olmalıdır və bir-birindən ünsiyyətli olmalıdırlar və buna görə də əslində PBL daha avantajlı bir öyrənmə üsuludur. Then, project-based learning is real-world learning, learning by doing. A good PBL project poses a real-world problem or complex question to the students. Because of the real-world connection, students are often highly engaged because they clearly see the application to real life. Bəli, artıq project-based learningdə öyrənmədə şagirdlər öyrəndiklərini real həyatda da tətbiq eləməyi bacarmalıdırlar. Məsələn, bayaq baxdığımız videoda da ətraf mühitin qorunması haqqında onlar bir proyekt hazırlayırlar və artıq o proyektin həyata keçirilməsi üçün onlar real həyatdan istifadə etdilər. Həyata çıxdılar, orada real dünyada ətraf mühiti qorumaq üçün hansı işləri görə bilərlərsə, onlar haqqında ümumilikdə fikir birliyinə gəldilər. Then, project-based learning is not a new concept, although the buzzwords make us think it is. Take a look back with me. In the year 1748, a young 16-year-old boy named George Washington left his family to begin his career as a land surveyor. Armed with his tools, he went on a month-long trip across the Blue Ridge Mountains to survey land with George William Fairfax. But what made this young boy qualified for such an expedition? Well, project-based learning did. George Washington, interested in surveying, began after inheriting a farm from his father and finding the surveying tools inside the old storehouse. Armed with his tools and the geometry books, he set off to figure out how to survey. One of his first maps included the turnip garden belonging to Lawrence Washington at Mount Vernon. It's a project-based learning. So there is some differences between traditional teaching or PBL. In traditional teaching, the teaching steps are information transmission, problem presentation, and problem resolution. But in project-based learning, the first step is problem presentation, then information gathering and problem resolution. Yəni ənənəvi qaydada öyrənmə üsullarında birinci müəllimin informasiya ötürmə mərhələsi var. Hansı ki, birinci biz ənənəvi qaydada dərsi keçəndə uşaqlara mövzunu izah edirik, mövzu haqqında məlumat veririk, daha sonra tapşırıq veririk. Amma PBL-də isə artıq müəllim əvvəlcədən mövzu haqqında informasiya uşaqlara vermir. Yəni mövzunu uşaqlara izah edilmir. Verilən proyekt əsasında uşaqlar özləri məlumatlar toplayırlar. Then, difference summary, conventional and project-based.
In conventional one, it is teacher-centered, but in project-based, it is student-centered. Yəni, ənənəvi üsulda daha çox müəllim mərkəzli olur siniflər, ancaq project-based-də isə şagird mərkəzli olur. In conventional one, it is teacher-directed, but in project-based, it is self-directed. Yəni, ənənəvi üsulda biz uşaqlara tapşırıq verəndə onları yönləndiririk, amma proyektə əsaslanan təlimdə isə artıq şagirdlər özlərini yönəldirlər və yaxud da birlikdə bir iş görürlər. In conventional one, listen, memorize and repeat, but in project-based, discover, apply and present. I think it is a clear, yəni ki, ənənəvi üsulda müəllim nə isə deyir, uşaqlar həmin öyrənilən məlumatı dinləyirlər, yadda saxlayırlar və təkrar edirlər, amma project-based learning-də isə artıq onlar özləri nə isə kəşf edirlər, tapırlar və düzəldirlər. In conventional one, it is independence, but in project-based collaboration. Ənənəvi üsulla tapşırıqları verəndə şagirdlər hər biri müstəqil formada tapşırığı həll edirlər, amma proyektə əsaslanan təlimdə isə şagirdlər əməkdaşlıq edirlər bir-biri ilə. Ona görə də əslində yəni ən böyük avantajlarından biri də budur. Then teacher decision making, but in project-based student and teacher decision making. Deməli, ənənəvi üsulla öyrənəndə tapşırığı müəllim özü verir, müəllimin qərarı ilə verilir tapşırıq. Amma project-based learning-də isə şagirdlər və müəllimlər birgə seçim edirlər, tapşırığın nə olması ilə bağlı birgə qərar qəbul edirlər. Knowledge of facts, terms or content in a conventional one, but 21st century skills in project-based. Deməli, ənənəvi üsulla öyrənmədə daha çox hər hansı bir faktları və yaxud da terminləri əzbərləmək var, amma proyektə əsaslanan təlimdə isə daha çox onlar öz bacarıqlarını inkişaf elətdirirlər. Direct instruction in conventional one, but varied instructional strategies. Yenə də ənənəvi qaydada dərs keçəndə müəllim orada artıq instruksiyaları direkt bir şəkildə şagirdlərə ünvanlayır, amma burada isə artıq project-based isə artıq müəllim özü strategiyaları müəyyənləşdirmir. Conventional one, it is short, isolated lesson with predetermined answers, but project-based long-term investigation. Ənənəvi üsulla öyrənmədə müəllimin verdiyi tapşırığa əsasən uşaqlar tapşırığı həll edəndən sonra onların qiymətləndirmə mərhələsi də sadə qaydada aparılır və daha qısa olur və dərsdən izolə olunmuş olur. Yəni biz tapşırığı veririk, uşaqlar evdə eləyib gəlirlər, amma project-based learning-də isə artıq burada böyük bir uzun zaman onlar nəyisə kəşf edirlər, nəyisə axtarış edirlər və buna görə də o ənənəvi üsuldan fərqlənir. The main thing is standard-based, also project-based is standard-based. Hər ikisinin ortaq yeganə demək olar ki, cəhəti ondan ibarətdir ki, ikisi də standartlara əsaslanır. In conventional one, it is assessment test, but in project-based, it is ongoing assessment. Deməli, ənənəvi qaydada qiymətləndirmədə artıq qiymətləndirmə testlərindən biz istifadə edirik, hansı ki, summativlərdən məsəl üçün. Amma proyektə əsaslanan təlimdə isə artıq bu öyrənmənin mərhələlərindən asılı olaraq şagirdlərin müşahidə edərək onlardan deməli, onlarda qiymətləndirmə apara bilirik. School-based activities, but in project-based learning we use real-world connection. Ənənəvi qaydada biz verdiyimiz tapşırıqları məktəbdə olur, sinif daxilində olur, amma proyektə əsaslanan təlimlərdə isə real dünya ilə əlaqəsi olmalıdır mütləq tapşırığın. And the last one is quizzes and tests, but in project-based reflection. Yenə də ənənəvi qaydada biz qiymətləndirmək üçün quizlərdən və yaxud da testlərdən istifadə edirik. Onun vasitəsilə anlamağa çalışırıq ki, uşaq dərsi anlayıb yoxsa yox, amma proyektə əsaslanan təlimdə isə uşaqları refleksiya mərhələsi, yəni biz onları proyektin başlanğıcından sonuna qədər izləyirik və həmin mərhələlər üzrə uşaq nəyi başa düşdü, uşaq digərləri ilə əməkdaşlıq apara bildi, yoxsa apara bilmədi, bütün bunları nəzərə alaraq qiymətləndirməni aparırıq. Then, there are some differences here, project-based and conventional one. For example, student-centered, in which learning project-based or conventional one. Hansı, birinci məsələn, buradakı student-centered, hansı öyrənmə üsuluna aid oldu? Project-based yoxsa conventional öyrənmə üsuluna?
Project-based. Yes, it is project-based learning. Yeah. The second one is teacher decision making. Which one? Project-based or conventional? Conventional. Yeah, it is a conventional one. So the third one is assessment test. Which one? Quiz. Yeah, yeah, it's a conventional one. Collaborative student work. Project-based. Yeah, yeah. Long-term investigation. Project-based. Project-based. Yeah, it is a project-based learning. And the last one is school-based activities. Conventional. Conventional. Yeah, yeah. Conventional. Well done. The next one. There are two types of gold standard PBL. The first one is gold standard PBL design elements or gold standard PBL teachers practices. The first one has 7 essential project design elements, and the second one is 7 project-based teachers practices. So the main question is gold standard PBL. What is gold standard PBL? So to help teachers do PBL well, we created a comprehensive research-informed model for PBL to help teachers, schools, and organizations measure, collaborate, and improve their practices. In gold standard PBL, projects are focused on students acquiring key knowledge, understanding, and success skills. So, 7 essential project design. The first step is a challenging problem or question. The project is framed by a meaningful problem to be solved or a question to answer at the appropriate level of challenge. Deməli, project base'in ən önəmli mərhələlərindən biri ondan ibarətdir ki, mütləq burada ilk öncə qarşıya bir problem və yaxud da bir sual qoyulmalıdır ki, daha sonra həmin problem üstündə iş aparılsın. The second one is sustained inquiry. Students engage in a rigorous, extended process of posing questions, finding resource and applying information. İkinci əsas şərtdən biri də bu mərhələnin davamlılığıdır. Yəni, burada ilk mərhələdən problemin qoyulmasından həll olunmasına qədər olan mərhələ ki var, həmin mərhələ davamlı şəkildə həyata keçirilməlidir. The third one is authenticity. The project involves real-world context, task and tools, quality standards, or impact, or the project speaks to personal concerns, interests, and issues in the students' lives. Növbəti mərhələ isə artıq onun real dünyadakı yararlılığıdır. Bəli, mütləq seçdiyimiz proyektin real dünya ilə bir əlaqəsi olmalıdır. Yəni, şagirdlər artıq ondan real dünyada da istifadə etməyi bacarmalıdırlar. Onlara lazımlı bir mövzu olmalıdır. The next one is student voice and choice. Students make some decision about the project, including how they work and what they create, and express their own ideas in their own voice. Bəli, yenə də ən əsas şərtlərdən biri də burada şagirdlərin seçimidir. Çünki ənənəvi qaydada olanda tapşırığı müəllimlər özləri verirdilər, amma PBL-də isə artıq şagirdin qərarına əsasən şagird özü seçir ki, nə eləmək istəyir, hansı iş ona maraqlı gəlir və o iş üzərində də işləyir. Reflection. Students and teachers reflect on the learning, the effectiveness of their inquiry and project activities, the quality of student work and obstacles that arise and strategies for overcoming them. Bəli, refleksiya mərhələsi bunu kurikulumdan da artıq bilirik ki, demək olar ki, qiymətləndirmə mərhələsi hesab olunur. Bu mərhələdə artıq müəllim şagirdlərin bu prosesdə necə inkişaf etdiklərini, necə hərəkət etdiklərini izləyir və onlarda qiymətləndirmə aparmağı bacarır. Və yaxud da hər hansı bir çətinlik varsa, hər hansı bir mərhələdə həmin çətinliyi də həll etməyə çalışır. 20 dəqiqəyə bitirdim. Sizə baxıb cavablayacağım. Critic and revision. Students give, receive and apply feedback to improve their process and products. Bəli, əgər uşağın gördüyü PBL-də hər hansı bir
qüsur varsa və yaxud da hər hansı bir hissədə düzəliş eləmək istəyiriksə, biz onu mütləq həmin mərhələdə yumşaq bir şəkildə, sərt bir şəkildə yox, yumşaq bir şəkildə düzəltməyə çalışmalıyıq. And public project, students make their project work public by sharing it with and explaining or presenting it to people beyond the classroom. Və sonuncu mərhələ təbii ki, ictimaiyyətə bu proyekti göstərməkdir. Məsələn, bayaq da izlədiyimiz videoda uşaqlar ətraf mühitin qorunması haqqında bir proyekt təşkil etdilər və sonda artıq sinif rəhbərinin də və yaxud da sinif müəlliminin də köməkliyi ilə valideynlər çağırıldı və valideynlərə həmin görülən proyekt göstərildi. And the second one is 7 project-based teaching practices. The first step of project-based teaching practices is design and plan. Teachers create or adapt a project for their context and students and plan its implementation from launch to culmination while allowing for some degree of students' voice and choice. Deməli, burada müəllimin üstünə düşən əsas vəzifələrdən biri ilk öncə əvvəldən bu proyekti dizayn etməkdir, planlaşdırmalıdır. Yəni ki, o əvvəlcədən müəyyənləşdirməlidir ki, hansı proyekt görüləcək, yəni müəyyənləşdirmək üçün də uşaqlara sual verir. Təbii ki, students' voice and choice, uşaqların səsi və seçimi burada əsas rol oynayır. Align to standards, teachers use standards to plan the project and make sure it addresses key knowledge and understanding from subject areas to be included. Bəli, düzdür, biz uşaqların rəyini əsas götürürük, amma proyekt də dərslə bir növ bağlı olmalıdır və dərsin standartlarına da uyğun olmalıdır. Ona görə orada yalnızca uşağın seçimi də götürülə bilməz. Müəllim və uşaqlar birlikdə qərara gəlməlidirlər ki, hansı proyekt əsasında iş görəcəklər. Build the culture. Teachers' explicitity and implicity promote student independence and grows open-ended inquiry, team spirit and attention to quality. Burada yenə də əməkdaşlıq önəmlidir ki, müəllim nəzarət eləməlidir. Müəllim amma onlara müstəqillik verməlidir, onların birlikdə çalışmağına icazə verməlidir. Manage activities. Teachers work with students to organize tasks and schedules, set checkpoints and deadlines, find and use resources, create products and make them public. Bayaq da videoda gördüyümüz kimi ilk öncə, yəni proyektə başlamamışdan öncə müəllim görüləcək işlər siyahısını əvvəlcədən hazırlamalıdır ki, daha sonra uşaqlar artıq müəyyən işlər üzrə hərəkət etsinlər. The next one is skillful student learning. Teachers employ a variety of lessons, tools and instructional strategies to support all students in researching project goals. Deməli, ən önəmli mərhələlərdən biri də burada müəllimlər bu mərhələni təşkil edə bilmək üçün, ümumiyyətlə project-based learning-i həyata keçirə bilmək üçün mütləq onların əlində resurslar olmalıdır. Videoda da gördüyümüz kimi, məsələn, ətraf mühitin qorunması ilə bağlı proyekt edəndə artıq şagirdlərə hər cür şərait yaradıldı ki, orada araşdırma apara bilsinlər, əməkdaşlıq elə bilsinlər. Assess student learning. Teachers use formative and summative assessment of knowledge, understanding and success skills and include self and peer assessment of team and individual work. Bəli, proyektə əsaslanan təlimdə müəllim uşaqları izləyir, onlarda öz başına və yaxud da şagirdlərlə birlikdə işləmə bacarığını, individual qaydada işləmə bacarığını və yaxud da əməkdaşlıqda hansı səviyyədə işlər görür, onu müəyyənləşdirməlidir və ona əsasən qiymətləndirməlidir. Engage and coach. Teachers engage in learning and creating alongside students and identify what they need: skill building, redirection, encouragement and celebration. Bəli, müəllim burada yenə də öz rəyini bildirməlidir. Şagirdlərin hər hansı bir çətinliyi varsa, təbii ki, burada direkt olaraq müəllim uşaqlara heç bir şey deyə bilməz ki, filan şey elə, amma müəyyən istiqamət də göstərə bilməlidir. So, how does PBL differ from doing a project? Deməli, əslində iki cür proyekt var. Biri sadəcə PBL-dir, biri isə proyekti etməkdir. Bunlar arasında bəzi fərqlər var. PBL is becoming widely used in schools and other educational settings with different varieties being practiced. However, there are key characteristics that differentiate doing a project from engaging in rigorous project-based learning.
So we find it helpful to distinguish a dessert project, a short, intellectually light project served up after the teacher covers the content of a unit in the usual way from a main course project in which the project is the unit. In project-based learning, the project is a vehicle for teaching the important knowledge and skills students need to learn. The project contains the frames and curriculum and instruction. Deməli, doing a project-lə PBL arasındakı fərq ondan ibarətdir ki, doing a project əsasən biz ənənəvi qaydada etdiyimiz üsuldur, hansı ki, məsələn, hər hansı bir unitə bölməyə başlayanda, hər hansı bir dərsə başlayanda biz dərsi keçiririk, bitiririk, bölməni bitirdikdən sonra uşaqlara həmin bölmə ilə bağlı tapşırığımızı veririk. Bu doing a project-dir, amma PBL-də isə artıq bölmə başladıqdan etibarən bölmə bitənə qədər o tapşırıq həll olunmalıdır. Ona görə də ənənəvi qaydadan fərqli olaraq burada iş mərhələli formada davam edir. In contrast to dessert projects, PBL requires critical thinking, problem solving, collaboration, and various forms of communication. To answer a driving question and create high-quality work, students need to do much more than remember information. They need to use higher-order thinking skills and learn to work as a team. Bəli, artıq doing a project-dən fərqli olaraq burada uşaqlara şans yaradılır ki, onlar məntiqi olaraq düşünsünlər, problemin həllinə çalışsınlar və yaxud da əməkdaşlıq eləsinlər. Doing a project and project-based learning. Bunları belə ayırmaq olar ki, doing a project-də desert deyilir, amma project-based learning-ə isə main course deyilir. We like to say it's a main course, not dessert. Visit a traditional classroom and you'll probably find that students have done dessert project in at least one unit during the school year. From shoebox diagrams to hand-built models to poster presentations, students are often tasked with creating something related to the topic of the unit. Bəli, adi doing a project-də müəllimin verdiyi tapşırıq üzrə uşaqlar nəyisə düzəldirlər. Burada da düzdür, müəyyən bir kreativ bir iş var, amma tapşırığı müəllim verir. Uşağın burada heç bir kreativliyi olmur. Müəllimin verdiyi tapşırığa əsasən uşaqlar hər hansı bir proyekt düzəldirlər. It is usually done at the end of a unit after the main course of content is delivered via traditional lessons, lectures, worksheets and readings. Bəli, doing a project-də isə deməli artıq bölmənin sonunda, kursun sonunda uşaqlara hər hansı bir proyekt verilir. Həmin proyektə əsasən qiymətləndirmə aparılır. A dessert project offers a fun or creative challenges for the students, so it seems like a special treat. But what is missing? Bəli, əslində desert proyekti də, yəni doing a project-də çox mənfi xüsusiyyətləri olmayan, onun da təbii ki, müsbət cəhətləri var. Yaxşı, orada bəs çatışmayan cəhət nədən ibarətdir? Who can tell us? Nə düşünürsünüz bu haqda? Yəni desert proyektinin çatışmayan cəhəti nədən ibarətdir? It doesn't matter in English or in Azərbaycanı. Yəni istədiyiniz formada cavab verə bilərsiniz. Can I say? Yeah, please. I think after not offering any treatment to the students, they will not get motivated to answer or do any projects. It's my opinion. Yeah. Thank you so much. So, who else? No one? Okay, let's continue. With PBL, the project is the main course. It provides a framework for student learning in the unit. In project-based learning, the project itself is used to teach rigorous academic content and success skills. Students work to answer an important question, such as, how can we impact hunger in our community? By exploring the question over a couple of weeks or longer, students became immersed in it, pursuing answers from various angles. Though this process, they apply what they are learning in meaningful ways, instruction is incorporated into the project, which is designed to meet appropriate academic goals and standards.
The project work creates a genuine need for students to learn grade level content and skills while working collaboratively, thinking critically, and engaging in reflection and revision. Students see how the work has an impact in real world. Bəli, uşaqlar PBL vasitəsilə real həyatda bunu necə adapte edəcəklərini, real həyatda bunu necə həyata keçirəcəkləri barəsində də artıq öyrənmiş olurlar. At the end of the project, the students' work is shared publicly beyond just classmates and teachers. Students in a STEM project may create a sustainable redesign for a public space and present it into the city council rather than simply learning from a textbook and creating a poster for the classroom wall. Or in the social studies, a student could explore historical or present their community heroes and present their findings in a public forum. Bəli, proyektə əsaslanan təlimdə uşaqlar öz gördükləri işi sonda sinif yoldaşları ilə, müəllimlərlə və valideynlərlə birlikdə paylaşırlar. By making a main course out of project-based learning, students become deeply engaged in their work. They understood how what they learn in school applies to the real world. They develop the skills that will set them up for success in colleague, career, and life. So, what is the differences between a dessert and the main course project? It is a summary. Dessert is doing a project, and we said main course is a project-based learning. The first differences is an add on the traditional instruction at the end of the unit. But in the main course, instruction integrated into the project. Deməli, bəli, desertdə, yəni doing a projectdə müəllim bölmənin sonunda verir tapşırığı, amma project-based learningdə isə artıq bölmə başlanandan, unit başlanandan etibarən paralel formada proyektdə başlamış olur. In doing a project follows direction of the teacher. Burada deməli doing a projectdə müəllimin istiqaməti əsasında davam eləyir. But in the project-based learning driven by student inquiry. Burada isə artıq şagird yönümlü olur. Focused on products and process. Deməli doing a projectdə biz ancaq sonda nəticəyə gəlməliyik ki, deməli biz ancaq məhsula fokuslanırıq, amma burada isə həm məhsula, həm də prosesə fokuslanırıq. Hansı ki biz dedik ki, doing a projectdə məsələn müəllim qiymətləndirməni axırda görülən işə əsasən verir, amma PBL-də isə həmin prosesi də izləyib, prosesə əsasən qiymətləndirir. In doing a project, often unrelated to standards and skills, but in main course aligned to academic standards and success skills. Doing a project demək olar ki, ancaq standartlara əsaslanır, amma project-based learningdə isə həm akademik standartlar, həm də uşağın öz fərdi inkişafı da nəzərdə tutulur. Doing a project can be completed alone and or at home, but in project-based learning, involves collaboration with students and in-class guidance from teacher. Deməli, doing a projectdə verilən tapşırıq, müəllim hansı ki tapşırığı verir, şagird onu evdə tək başına həll eləyir, amma project-based learningdə isə sinifdə və yaxud da real həyatda şagirdlərlə birlikdə əməkdaşlıq eləyərək bu proyektdə həyata keçirir. Remains within the school world, but in project-based learning has a real-world context and application. Bəli, bu da artıq qeyd olundu. And the next one is end result of project displayed in the classroom, but in project-based learning, results of project shared beyond the classroom with a public audience. Deməli, doing a projectdə göstərilən proyekt sonda sinifdə göstərilir, lakin proyektə əsaslanan öyrənmədə, yəni project-based learningdə isə hazırlanan proyekt sonda auditoriya qarşısında, bu həm digər müəllimlər və yaxud da valideynlər də ola bilər. So, I have a little quiz about this seminar. Bu seminar haqqında balaca bir indi testimiz var. İndi o testi həll eləyək, görək proyekt haqqında nə bildik. So, the first question is,
In a high school math class, students are asked to do research on a famous mathematician and make a presentation about him or her. Who can tell me? It is main course PBL or dessert project? PBL. Who else? Kimin fikri var? Yani burada gösterilen Main course PBL'e aittir yoksa dessert'e aittir? PBL. PBL. Oops, no. Dessert. In a yeah, it is a dessert project because the assignment doesn't teach essential math content. It is a preferable rather than central to the curriculum and instruction of the course. Deməli, burada deyirdi ki, uşaqlara riyaziyyat dərsində görüləcək məşhur riyaziyyatçılarda prezentasiya hazırlamaq təklif edilir. Bunu müəllim təklif eləyir. Ona görə də biz bunu PBL kimi götürə bilmərik. PBL-də uşaqların seçimi olmalı idi. Bu, bəli, burada artıq uşaqların seçimi yoxdur. Müəllim tapşırığı əvvəlcədən verir ki, məşhur riyaziyyatçılar haqqında prezentasiya hazırlansın. Bu PBL götürülə bilməz. Okay, the next question. After a 2-week unit on a history of the 96 that ended with a test, students spent 2 days staging a mock protest and hippie gathering with costumes, props, and music. PBL. No. Hətta 2 dəfə sonra üniversitet tutardım. PBL olar. It's PBL. Everybody think about it is PBL? Yes. Yes, of course. Yes. No. Yes. No. No. Axı burada deyir ki, müəllimlər tarix dərsində 2 həftəlik bölmənin sonunda 1960-cı illər haqqında uşaqlara həmin vaxtın kostyumları, musiqisi haqqında məlumat toplamağı tapşırır. Birincisi, yenə də bölmənin sonunda təşkil olunduğuna görə biz bunu PBL götürə bilmərik. PBL bölmənin başlanğıcından sonuna qədər olan bütün mərhələni əhatə edir. Burada isə deyir ki, 2 həftəlik bölmənin sonunda müəllim tapşırır bunu. Ona görə biz bunu PBL kimi götürə bilmərik. Aydın oldu? The next one. Student considers a driving question. Why did civilization fall from their golden ages and what lesson can we learn from what happened? As they research various ancient civilizations and create museum exhibits to share their answers. It will be PBL. BPL. To share the answers, PBL. They are the answers. PBL. Yeah. Congratulations. At least. Okay. Bəli, artıq burada isə verilən suala əsasən uşaqlar özləri araşdırma aparıb, sonda öz ideyalarını, öz cavablarını paylaşırlar. The next question. Students make posters at home to illustrate ways to save water and energy and put them up on the walls of the classroom. It is main course or dessert project? PBL. Project. No, PBL, no PBL, no PBL. No, Project. dessert project. I would say dessert project. Dessert project. Who can explain? Who can explain why it is dessert project? Who can explain? Put up on the walls of the classroom dessert. Aha. Deməli, burada həm birincisi evdə hazırlayırlarsa bunu, əgər sinifdə əməkdaşlıq edərək hazırlanmırsa, təbii ki, bu PBL ola bilməz. Həm də sonda göstərilən iş sinif otağında yox, ümumi ictimaiyyətə göstərilməlidir. Ona görə də biz bunu PBL kimi qəbul edə bilmərik. The next question. Students investigate how waste in local waterways contributes to the problem of plastic in the ocean. They propose solutions to the problem and present them to city officials. PBL.
Yes, it is main course PBL. Bəli, çünki burada investigate özləri araşdırma yaparlar və bəli, sonda city officialsa, artıq şəhər rəsmilərinə bu haqda, problem haqqında və problemin həlli haqda məlumat verirlər. Yəni, the next question. Students launch bottle rockets at the end of a physics math unit to apply what they have learned. PBL. Maybe this project. At the end, End of a physics math unit. That's right. Dessert project. It's a dessert project because if the project is at the end of the unit, it is a dessert. Yəni, əgər bölmənin sonundan biz tapşırığı veririksə, bu heç vaxt PBL ola bilməz. The next question is, students create mobiles with various geometric shapes which are hang in the classroom. Dessert. Dessert projects. Ya, bəli. Çünki göstərdikləri nəticədə işi əgər sinif otağına asıl. Yəni, bu artıq PBL götürülə bilməz. And the last question. In a middle school English language arts class, students create a fan fiction website, including a feature that enables editing and giving feedback so other students can submit their writing. Dessert? It is PBL. PBL. As for me, dessert. Main course Maybe PBL or dessert? Main course. Main course or dessert? Main course PBL. Dessert. I say. I would say dessert project. For me. Səs çoxluğu indi hansındadır? Main course PBL or dessert project? Dessert. I said PBL. PBL. Which is PBL or dessert project? Okay. very interesting. Which one? I don't know which one. Main course or dessert project? Səs çoxluğu yəqin ki olmadı. Denə gəl, təlim olsun. İndi artıq PBL-i basaq məsələn, görək ki, kimlər düzgün fikirləşmişdir, kimlərsə yanıldı. Təpəmə görəcəklər. Kimlər PBL deyə düşünmüşdürsə, I congratulate. Çünki burada bölmənin sonu hissəsi yoxdur, yəni bölmənin sonunda verilməyib və uşaqlara tapşırıq da verilməyib. Şagirdlər özləri veb-sayt yaradırlar, özləri orada düzəlişlər eləyirlər. Yəni burada ancaq PBL-də ola bilər. Çünki əgər doing a project olsaydı, müəllim özü onlara göstəriş verməli idi ki, burada hər hansı bir işi görsünlər. Burada isə uşaqlara verilən bir təlimat yoxdur. Uşaqlar özləri istədiklərinə görə bu proyekti seçiblər və bunu həyata keçirirlər. Yaxşı ki, bizdə yoxdur bu təlim. Now, what do you think about PBL? It is suitable for our lessons or Azerbaijan? Bizim üçün sizcə uyğundur PBL? No. İstifadə eləmək? No. PBL. No. Why not? Or if you think yes, why yes? Can explain. Yes. Deyə bilərsiniz, burada problem yoxdur. Əgər yəni düşünürsünüzsə ki, bu Azərbaycan sistemində uyğundursa, niyə görə? Yaxud da hansı müsbət və ya mənfi cəhətləri var idi? Yəni, məsələn, qiymətləndirmənin dərsin bölmənin əvvəlində aparılması bizə uyğun deyil. Biz adətən öyrəşmişik də, bölmənin sonunda qiymətləndirmə aparırıq. Burada da əslində tam olaraq lap əvvəldə qiymətləndirmə aparılmır. Sadəcə müəllim özü orada mərhələli şəkildə izləyir bütün mərhələləri oradakı. Başlanğıcdan hansı uşaqlar aktiv idi, hansı uşaqlar əməkdaşlığa daha çox meyilli idilər. Yəni, əvvəldən sona qədər müəllim onları izləməli idi. Məncə, belə dəstək olur. Dəstək olur. O zaman da orada bacarıqlar yoxlanır. Ən çox müəllim uşaqların bacarıqlarını daha çox yoxlayır. Yəni, məncə yaxşıdır.
uşaqlara maraqlı olar, dərslər daha maraqlı keçər. Mən istəyirəm, yəni Azərbaycanda da bizim məktəblərdə də belə bir təlimin olması, dərslərin belə olması mən istəyirəm. Yəni mənim xoşuma gəldi. Maraqlıdır. So, Ənənəvidən çıxırıq da, yəni artıq ənənəvi olduqca uşaqlar da yorulur, müəllimlər də yorulur. Amma belə daha maraqlı gəlir. Öyrənmək daha rahat olur. Bəli, artıq yəni məktəb proqramı ilə məktəb kitablarındakı standart çalışmaları uşaqlara elətdirmək artıq uşaqların özünə də maraqsız, mənasız gəlir. Ona görə müəyyən maraqlı bir şeylər tapılmalı. Təbii ki, imkan çərçivəsində olur bu da. İndi o da məktəbin imkanından asılıdır. Başqa kimin fikirləri var? Məsələn, bizim üçün bunun mənfi cəhətləri ola bilər. Which disadvantage? Hansı mənfi cəhətlər qeyd oluna bilər burada? Bizim təhsil sistemimizə əgər uyarlasaq, hansı mənfi cəhətlər var? Heç bir mənfi cəhəti yoxdur sizə görə? O da ola bilər təbii ki. Yəni mənfi cəhəti olmaz. Mütləq ola bilər. Məncə mənfi cəhəti uşaqlar bundan istifadə edə bilər. Məqsəd öyrənməkdirsə, oxumağa marağı məncə olmayanlar. orada mənfi bir şey var. Uşaq hardasa kitabdan uzaqlaşdırır da uşağı. Bir növ uşaq düşünür ki, hə, bu gün nə isə eləyəcəyik müəllimlə, hər hansı bir işi görəcəyik. Məsələn, hə, bu gün bu kitab dərs qalsın. Yəni hardasa uşaq biraz yayınır kitabdan. Yəni biz öyrənmişik də uşaqlara qayda keçməyi, qrammatika falan, sözlər. Yəni uşaq biraz deyərdim ki, yəni bu həftədə 1-2 dəfə olsa belə təhsil yaxşı olar. Həftədə 1 gün, 2 gün ayrılsa, yəni uşaq üçün də maraqlı olar, həvəslə gələr. Yəni dəyişiklik, yenilik olar da uşağa da. Amma gündəlikdə mən məsləhət görürəm, nəsə mənə uyğun gəlmədi gündəlik təhsildə bu. Həftədə 1-2 dəfə. Həftədə 1 dəfə, 2 dəfə uyğundur. Bəli, çünki ümumən bizim təhsil sistemimizdə təbii ki, bölmə sonunda kiçik summativ qiymətləndirmə keçirildiyinə görə məsələn. Onu demək istəyirəm ki, məsələn, uniti bitirdik. O unitin, məsələn, bir unitdə 4 bölmə orada, 4-5 dərs baxır o dərsliyə. O mövzusunda bir nəsə, bir layihə hazırlamaq olar ki, uşaqlar bugün bunu edəcəyik, yəni birləşdirmə şəklində, bir imtahan şəklində yəni. Yəni o daha uyğun olardı, nəinki gündəlikdə. Yox, gündəlikdə mən razı deyiləm, yəni belə təhsildə. Amma məsələn, kiçik və yaxud da böyük summativ qiymətləndirmə yerinə belə bir proyekt keçirilməsi daha məqsədə uyğundur. Daha məqsədə əyani şəkildə, yəni göstərməli. Çünki istər-istəməz kiçik summativ qiymətləndirmədə əsasən təbiət elmlərinə daha uyğun gəlir. Məsələn, biologiya dərsində bizim məktəbdə müəllimlər bunu keçirdiblər. Sonra ibtidai sinif müəllimləri də həyat bilgisi fənni üzrə keçirmişdilər. Yəni eləmək olar bütün fənlər üzrə. Müəllimə demişkən həftədə 1-2 dəfə, amma o təbiət fənlərini hər dəfə eləmək olar, mümkündür. Çünki məsələn kiçik summativ qiymətləndirmə keçirəndə istər-istəməz bəzən olur ki, uşaqlar hardasa köçürürlər, necəsə köçürürlər, qarşısını ala bilmirik məsələn. Amma project-based learning eləsək, uşaqların artıq biz izləyirik ki, hansı işlər görürlər, həm də uşaqların özlərinə maraqlı gəlir belə oyun oynayaraq öyrənmək. Fizika, kimya fənlərinə daha yəni uyğundur, deyərdim ki, əyani nə isə göstərmək. Yəni onlarda çünki çoxdur bizə nisbətən, ingilis dilinə nisbətən. Çox sağ olun, müəllimə. Sağ olun. Başqa bir sualınız var yoxsa yoxdur? Thank you very much. Thank you, teachers. Thank you for joining this webinar. I am so grateful. Thank you. Me too. Thank you very much. Thank you. Thanks for training. Thank you. Sağ olun müəllimələr. Şeydən danışır. Goodbye.